bütün dünya ölkələrində haradakı Azərbaycanlı yaşayır, haradakı həqiqəti, ədaləti üstün tutan insanlar var. Xocalı soyqırımı qurbanları bugün hər yerdə anılır, onların xatirəsi yada salınır və bu hadisəni törədən erməni faşizmi lənətlənir. Əlbəttə ki, 31 il tarix üçün qısa bir dönəmdir, amma biz bu 31 ilin hər gününü haqq üçün, ədalətin bərpa olunması üçün ayağa qalxmaq, öz gücünü toplamaq və düşmənə qarşı bütün istiqamətlərdə hazırlıq keçmək üçün mümkün olan nə varsa hər birini etdik və bugün artıq biz 20-ci ildən sonra artıq İkinci dəfədir ki, biz, üçüncü dəfədir ki, biz bu günü qalib bir xalq kimi, qalib bir ordu kimi, qalib bir ölkə kimi qeyd edirik və inanırıq ki, Azərbaycanın bütün ərazilərində onun suveren hüquqlarını da bərpa etmək iqtidarındayıq. Eyni zamanda tarixi torpaqlarımıza, Qərbi Azərbaycana vətəndaşlarımızın, soydaşlarımızın qayıdışı işini də yüksək səviyyədə həll edəcəyik, təşkil edəcəyik. Ona görə ki, Azərbaycan xalqı bu cür faciələrdən sınmadı, əyilmədi, hər zaman ədalətə bərpa edəcəyi günə inandı və ərazi bütövlüyümüzü təmin elədi. Mən bugün bura gələn insanlardan biri kimi, Azərbaycan vətəndaşı kimi çox böyük ehtiramla Xocalı qurbanlarının, o cümlədən Azərbaycan ərazi bütövlüyü uğrunda can vermiş oğul və qızlarımızın xatirəsini ehtiramla yad edirəm. Onlara Allahdan rəhmət diləyirəm. Eyni zamanda xalqımıza da birlik, möhkəmlik və dövlətin, prezidentin ətrafında birləşməyi arzu edirəm. Çünki...